Azərbaycan ordusu öz torpaqlarının bütövlüyü uğrunda düşmənə sarsıcı zərbələr vurmaqda davam edir. Sentyabrın 27-sindən etibarən düşmən çox ciddi canlı qüvvət kiçiyi üzləşib. Ermənistan hökuməti bu sayı gizləsə də itkilərin 5000-dən çox olduğu artıq heç kimə sirr deyil. Azərbaycan silahlı qüvvələri tərəfindən məhv edilən erməni hərbçiləri arasında Ermənistanın, o cümlədən qondarma rejiminin yüksək rütbəli zabitləri də var. Qondarma rejimin müdafiə naziri Cəlal Artunyan, onun muavini polkovnik Artur Sarkisyan bu siyahıya başlıq edir. 18-ci motorçu diviziyanın qərargah rəisi polkovnik Sergey Şakaryan da məhv edilən yüksək rütbəli zabitlərin siyasına daxildir. Arturlar Sergey bir həftə öncə məhv edilsə də, qarşı tərəf bunu yeni açıqlamaqla ölkə daxili xaosun qarşısını almağa çalışır. Onu da qeyd edək ki, Şakaryana ötən ayın 4-də milli qəhrəman titulu verilmişdi. Bundan başqa, Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah Kəşfiyyat Müdürlüyünün başçısı General-Mayor Arakel Matikyan təməs xəttində partlayışda məhv edilib. Düşmənin itirdiyi digər iki yüksək rütbəli zabitlər isə xüsusi təyinatlı briqadanın komandiri Polkovnik Leytenant Vardanyan Lernik Areci və Ermənistan ordusunun Polkovniki Nikolay Mikolayevich Aykiyandır. 1-ci Ümumqoşun ordusu komandanının silahlanma üzrə muavini Polkovnik Viktor Arsmanyan da eyni aqibətlə üzləşən düşmən hərbçilərindəndir. O, oktyabrın 29-da 18-ci motorçu diviziyanın müdafiə zolağında avtomobil kolonunun atəşə tutulması nəticəsində məhv edilib. Oktyabrın 20-sində isə məhv edilən erməni hərbçilər arasında 2 polkovnik də olub. Bunlar hərbi hissə komandirinin muavini Aşot Kazaryanla qərargah rəisinin muavini Gigam Gabrieladır. Həmin gecə Azərbaycan ordusunun endirdiyi artilleriya zərbələri nəticəsində Ermənistan silahlı qüvvələrinin 1-ci motorçu alayının müdafiə sahəsində düşmən bölmələrinin şəxsi heyət arasında çoxlu sayda ölən və yaralanan olub. Alay komandirinin muavini Hovik Milkumyan, digər vəzifəli şəxs Qor Mirzoyan, həmçinin alayın müdafiə zolağında mövqe tutan xüsusi təyinatlı bölmələrin komandiri Kapitan Vahab Asetyan da zərərsizləşdirilib. Məhv edilən yüksək rütbəli zabitlərindən biri də mühəndis istehkam rəisi Polkovnik Aşot Qazaryandır. Onun məhv edilməsi ilə bağlı xəbər oktyabrın 17-sində yayılıb. Ermənistan silahlı qüvvələrinin xüsusi təyinatlarından ibarət briqada komandiri Polkovnik Asatryan Vagin Veliksovitsdə məhv edilən yüksək rütbəli erməni zabitləri sırasındadır. Onun məhv edilməsi xəbərini Ermənistanın baş naziri Nikol Paşinyan da təsdiqləmişdi. Oktyabrın 11-dən 12-sinə keçən gecə canlı qüvvə sarıdan xeyli itki verən düşmən ordusunda ölənlər arasında 246-cı alayın tabor komandiri Polkovnik Leytenant Artur Grigoryan da olub. Onunla eyni rütbəni daşıyan 1-ci motorçu alayın komandirinin muavini Polkovnik Leytenant Artak Vanyan da məhv edilənlər arasındadır. Oktyabrın 8-də Azərbaycan ordusunun atəş zərbəsi nəticəsində Ermənistan silahlı qüvvələrinin 5-ci dağıtıcı alayının qərargah binası dağıdılıb. Nəticədə binada olan 10-cu dağıtıcı diviziyanın qərargah rəisi Polkovnik Samvel Grigoryan da ağır yaralanıb. Alayın artilleri rəisi Polkovnik Leytenant Armand Dremeyan və xeyli sayda hərbi qulluqçu məhv edilib. Bundan əvvəl isə dəhşət ləqəbli Polkovnik Leytenant Artur Qalstiyan da məhv edilmişdi. Ermənistan ordusunun 61-ci Əlahiddə mühəndis alayının 13516 sayılı hərbi hissənin zabiti Spartak Köçəryan da döyüşlərin ilk günündə məhv edilib. Həmin gün Ermənistan ordusunun 18-ci motorçu diviziyasının artilleri rəisi Polkovnik Karen Babayan da eyni aqibəti yaşayıb. Sentyabrın 28-də isə Talış kəndi istiqamda gedən döyüşlərdə düşmənin desant həmlə taborunun komandiri Polkovnik Leytenant Lernik Babayan məhv edilib. Ermənistan ordusunun Qara Qaplan könüllü dəstəsinin komandiri Rüstəm Qasparyan da yaralandıqdan sonra xəstəxanada ölmüşdü. O, 1-ci Qarabağ müharibəsi zamanı Xocalıda törədilən qətliamın cəlladlarından biri olub. Həmçinin Qasparyanın 24 yaşlı oğlu bir neçə gün öncə Azərbaycan ordusu tərəfindən məhv edilib. Belə edək ki, təqdim etdiyimiz siyahıda adları qeyd olunanlar düşmənin itirdiyi yüksək rütbəli zabitlərin bir qismidir. Siyahının geniş olduğu isə heç kimdə şübhə doğurmur. Onu da əlavə edək ki, özünü qondarma Dağlıq Qarabağ Respublikasının prezidenti kimi təqdim edən Araik Artunyan da bir neçə gündür ki, xəbər yoxdur. Onun məhv edilməsi ilə bağlı xəbərlər yayılıb. Ermənistan bu məlumatı təsdiq etmək üçün sübut göstərməyib ki, bu da yayılan iddiaları daha da gücləndirir.